Azərbaycan dövləti işğaldan azad edilmiş əraziləri bərpa etməklə hərbi zəfərini iqtisadi qələbəsi ilə tamamlayır. Bu fikri İqtisadi Zonaların İnkişafı Agentliyinin sədri Elşad Nuriyev səsləndirib. Bildirib ki, ölkədə hələ uzun illər əvvəl sənaye parkları yaradılıb. İndi həmin parklarda istehsal olunan məhsullardan Qarabağın bərpasında uğurla istifadə olunur. Əlavə edib ki, sənaye parklarının fəaliyyəti, yeni iş yerlərinin yaradılması, kadr potensialının formalaşdırılması və xarici bazarlarda təmsil olunma kimi böyük layihələrin reallaşmasına imkan verir. Bununla yanaşı, idxaldan asılılıq da minimuma enir. Beton qatqılardır, ondan sonra şüşə istehsalı müəssisəsidir. Daha sonra borular istehsalı məsələləridir, həm plastik, həm dəmir boru istehsalı məsələləri, kabel istehsalı məsələlərimiz var. Hal-hazırda Qarabağda aparılan yenidən qurma və quruculuq işlərində aksib məhsullarını təqdim edirlər və onların məhsulları orada böyük məmnuniyyətlə padratçılar tərəfindən istifadə olunur.